Belə deyirlər ki, udilər laf qədimlərdə aya inanıblar. Ayı özlərini tanrı biliblər. Canavara u deyiblər. Bu xoyuşqun laf yer. Mağaya ki, sabırın, yeni xəşin pul bax bu, camal bax bu, boy bax bu. Eki tağın tarafsa, yansa qala ay xüyər, var luğaxın var daxsa, yavaş yavaş ay xüyər. Qoyucuq oy maral xüyər, bax etər məqar. Bu tayfaların qədim Qafqaz Albaniyasından yadigar qaldığının ispatını isə Azərbaycanda yaşayan udilər, onların dilləri və dinləri təsdiq edir. Tarixçilər də bu müddəalara, eləcə də adı çəkilən ərazilərin yeraltı və yerüstü abidələrini tədqiq edib belə nəticəyə gəlirlər ki, Qafqaz Albaniyası Azərbaycanda 2000 ildən artıq mövcud olub. Yaşadıqları ərazilərin coğrafi yerləşməsinə uyğun olaraq, qədim Alban xalqları daha çox oturaq həyat tərzi keçirib. Və bu həyat tərzi də onların yüksək mədəniyyət abidələri yaratmaqlarına səbəb olub. Udilər haqqında tarixi məlumatlar verən alimlərdən biri də mənşəcə Udi olan 8-ci əsrdə yaşamış Maysey Kalankatlı idi. Eramızın 2-ci əsrində yaşamış Yunan alimi Ptolemey Albaniyanın 29 yaşayış məntəqəsinin adını çəkirdi. Bunlardan biri də Xabaladır, yəni bugünkü Qəbələ. Fars mənbələrində həm də bu şəhərin Sasani şahı Qubad tərəfindən salındığı göstərilir. 5-ci əsrin 2-ci yarısında Albaniya Sasani dövlətinin mərkəzinə çevrilir. Bu zaman paytaxt Qəbələdən Partafaya, indiki Bərdəyə köçürülür. Paytaxtın köçürülməsinə baxmayaraq, Qəbələ əhəmiyyətini itirmir. Eramızdan əvvəl 1-ci əsrdə yaşamış Yunan tarixçisi və səyyahı Strabon yazırdı ki, Qafqaz Albaniyasında hər birinin öz dili olan 26 tayfa vardır. Bu da onu deməyə əsas verir ki, Qafqazda, indiki Dağıstan və Azərbaycan ərazisində müxtəlif dil qruplarını qoruyub saxlayan xalqlar hər zaman yaşayıb. Bugünün özündə də Albanlardan yadigar qalan Udi tayfaları danışdıqları Udi dilində türk sözlərindən geniş istifadə edirlər. Çox maraqlı sözlər qalıb. Hansı sözlər ki, qədim türk sözləridir, qədim Azərbaycan sözləridir, itiriblər İslamına gəlmək. Biz o sözü öz ana sözü kimi işlədib, saxlamışıq. Bariz nümunəsi canavar biz ul deyirik məsəl üçün. Ul qədim türk sözüdür. Çünki ul ümumiyyətlə ulu baba sözü, ulamaq sözü, Azərbaycanda işlənirlər, amma onun sözü əvəz edilir, canavar. Elə sözlər çoxdur. O həmən elementlər ki, bugün qədim türk sözləridir, məsəl üçün qalıb bizdə. Qodil. Qodil. Qodil belə gəl bu? Əlviz.
Alban yazıları Azərbaycanda çox az tapılıb, Mingəçevirdə tapılıb. Alban əlifbasında 52 hərf var idi. İndi Udi dilində 54 hərfdir. A hərfi misal üçün 4 cürədir. Hərəsi də, onun tələffüzü də ancaq Udi onu deyə bilir. Çünki çox qəribədir o, o boğazla dilləri. O, o, hə. O. Mo onde? Osha ti so te so votar manita reisa? Te so votar manita reisa shinuka? Ajemi go go be? Ah. Ya. Mo? Ah. Ah. Aha. Yani bu Qafqaz dillərinə çox yaxın olan bir dildir. Ləzgi dilinə çox yaxındır. Dünyadakı 10 minə qədər yaşayan Udinin 6 mini Azərbaycan ərazisində, 4 mindən artığı isə Qəbələnin Nic kəndində yaşayır. Səkkizinci əsrdən itibarən ərəblərin gəlməsi ilə müsəlmanlıq İslam dini yayılmağa başladı. Ancaq bütün ərazini əhatə etməyib. Nic kəndində yaşayan Alban tayfalarından qalan udilərsə dağda daşda gizlənərək əqidələrindən və dinlərindən dönməyiblər. Aid olduqları xristianlığın katolik qolunu bu günə kimi qoruyub saxlaya biliblər. Əsrlər boyu bir də deyim ki, 20-dən artıq bizdə Azərbaycan torpağında bu azsaylı xalqlar yaşayır. Onların bəziləri gəlmədi. Bəzilərin isə vətəni Azərbaycandır. O cümlədən udilərin. Çünki udilər o Alban tayfaların 26-sından biridir. Onların bir neçəsi gəlib bugünə çıxıb. Buduqlar, qırızlar, xınalıqlar, ləzgilər, ingiloylar və nəhayət udilər. Udilər həm dini saxlayıblar, həm maddi və mənəvi mədəniyyətini. Bundan 2000, 3000-dən qabaq o onlarda qalıb. Makedoniyalı İskəndər İran torpağından keçəndə əlbəttə ki, Sasanilər müqavimət göstərdi. Sasanilərin qoşununda Alban qoşunu var idi. Əlbəttə ki, o cümlədən udilər də orada var idi. Qalanları isə olub müsəlman. Amma onlar da öz maddi və mənəvi mədəniyyətini saxlaya biliblər. Çotari Alban kilsəsi İsa Peyğəmbərin həvarilərindən olmuş müqəddəs Yeliseyin şərəfinə inşa edilib. Thank you.
Böyük saldan ve onun üzerinde ucaldılan çadıra benzer dam ile örtülmüş küçük zenk güllesinden ibaret olan kilise dördkünç planda inşa edilib. Kilisenin tikintisinde Qəbələnin dağlarından getirilen taşlardan istifadə olunub. Çox maraqlıdır ki, Azərbaycan ərazisində indiyə qədər saxlanılan Alban abidələrinin əksəriyyəti elə həmin ərazilərdəki sal daşlardan istifadə olunmaqla tikilib. Bu da həmin dövrlərdə o sal daşları işləyən, həmin formaya gətirən bacarıqlı bənnalar və sənətkarların olmasından xəbər verir. Dağların qoynunda, dilbər bir güşədə yerləşən Çotari kilsəsində Nic kəndinin udiləri dini ayinlərini yerinə yetirir, ibadət edirlər. Udi etnosu 19-cu əsrin birinci yarısında öz tarixinin ən dəhşətli anlarını, illərini yaşamalı olur. Qarabağa köçürülən ermənilərin hiləsinə düşən Rusiya çarı 1836-cı ildə fərman imzalayaraq Alban kilsələrini ləğv edib, Alban məbədlərini, kilsəyə aid olan bütün avadanlığı və sənədləri erməni apostol kilsəsinə verir. Beləliklə, bu etnos demək olar ki, məhvə məhkum olunur. 36-cı ildə Çar Rusiyası işğal edəndən sonra bu mədəniyyət irsi birbaşa ermənilərə verib, Eçməzən tabiçiliyinə veriblər və bu tabiçiliklə birbaşa Azərbaycanda olan mədəniyyət irsi zəbt edən qüvvələr olub. Bir tərəfdən qonşular, ikinci tərəfdən o mədəniyyəti birbaşa ÖGE kimi Azərbaycanla deməli ictimai rəyə yaratmaq, bir tərəfdən etnoslar Azərbaycan yaşayan tək udillər yox, başqa xristiyan etnos, alban tayfalar, birbaşa erməniləşdirmə prosesi və Azərbaycan ətraf İslam olan xalqlara belə bir ictimai yaratmaq ki, bu deməli bu xalq, bu etnos bir ÖGE idi burada və o siyasətlə ki, Azərbaycanda həm mədəni irsi verilmək, həm o icmalar bir dəfə Azərbaycan silinsin ki, bu buranın deməli mədəniyyətin hesabına, o qədim Alman mədəni xristiyan hesabına erməniləri otuzdurmaq və həmin tarixlə birbaşa bağlamaq. Və bu siyasət çoxdur gedib. Bu siyasət 170 ildən çoxdur gedib və o proses güclənib. Deməli, lazım olan mədəniyyəti ermənilərə verib, lazım olan mədəniyyəti ədəbiyyat, kitablar, əl yazmalar hamısı məhv olunub ya da erməniləşmə prosesi gedib. Ərəb istilasına kimi, 7-ci əsrin axırına kimi Alban dövləti inkişaf edib, onu bilirsiniz. Bütün dünya da bilir, tarix də bilir. Biz də onlardan qalma, bir hissəsi dinini dəyişdi, müsəlman dini qəbul elədi məcburən. Bizlər isə ya dvaynoy ver yermiş iki qat, ya da bəzilər qarşı meşələrdə orada gizlənib özümü saxlamışıq. Çotari kilsəsinin həyətində dörd istiqamətdə dörd qocaman çinar ucalır. Yazında, yayında yarpaqları günəşlə öpüşür, payızında, qışında bulutları yola salırlar. Bu qocaman çinarların kilsənin həyətində xüsusi missiyası var. Yaşını 200-dən artıq deyirlər. Sahibləri isə Nic kəndindəki dörd məhəlləyə bölünmüş kəndlərin əhalisidir. Dəlləhli, Cır məhəllə, Vəzirli və Dərə məhəlləni sakinləri qədim adətlərindən olan Kala Axsibay bayramını həmişə bu ağaçların kölgəsində qeyd edirlər. Qərinələr boyu toyların, şənliklərin, mərasimlərin şahididir bu qocaman çinarlar. Qəsəbədə daha iki qədim Alban kilsəsi var. Bunlardan ikisi nisbətən az istifadə olunur. Bu günə kimi qapısı bağlı olsa da, insanlar onun Alban mədəniyyətinə və tarixinə aid olduğunu bilirlər. Nic əslində tolerantlığın kiçik modelidir. Allah
kilisənin 10 addımlığında Azərbaycan məscidi yerləşir. Bu qəsəbədə dini inancına və əqidəsinə görə kimsəyə kəm baxılmır. Udilərin maraqlı adətlərindən biri də onların pirlərə və dini inanclara və bayramlara meyilli olmasıdır. Udilər xristianlıq qəbul eləsələr də çox maraqlı elementlər özlərini saxlayıb, həm dildə, həm dində saxlayıblar. Birinci, ən maraqlı adət-ənənələrdə, məsələn, xristianlığa zidd olan hərəkət qurban kəsmək kilsənətində. Biz bugün bunu saxlamışıq. Sonra dilimizdə çox qədim ayə sitayiş elementi saxlamışıq. O da ziddi, xristianlıq olan zidd hərəkətləri. Misal üçün, elə sözlərdə, məsəl üçün, işlədəndə, dinlə bağlı olan işlədəndə o sözləri aynən birbaşa bağlanır. Məsəl üçün, adam, insan rəhmətə gedən deyir, Allah onu ay eləsin. Bu, o deməkdir ki, xristianlığı qəbul eləsin, o ayın sitayiş elementi ondan güclü olubdur. Qurban kəsmə belə bir elementdir. Sonra ən kökləri qədimə gedən Novruz bayramı böyük hissəsini, düzdür, biz Azərbaycanlılar kimi belə keçirə bilir, amma onu qeyd edirik, keçirdik. Yerli Azərbaycanlılarla bir ailə kimi qarışan udilər, əsrlərdir ki, mehriban qonşuluq şəraitində yaşayırlar. Kəndimizdə də Azərbaycan musiqisi dominantlıq eləyir. Ləzginin də, udilin də, Rusun da, hamının məclisində Azərbaycan musiqisi səslənir. Hamısı Azərbaycan rəqslərinə oynayır, Azərbaycan mahnıları ifa eləyir. Əgər bizim toylarımıza getsəniz, orada ayırd edə bilməz ki, bu udi toyudur, yoxsa Azərbaycanlı toyudur. Bu cəhət bizdə unikaldır, heç bir yerdə belə şey yoxdur. Mehriban xalqlar, mehriban, dostluğa zada etibarlıdırlar. Həmişə də, məsələn, bir dəfə məndən alırsa, pastəni gəlir mənim mənim, daha ikinci tərəfə getmir. Qeyd etdiyimiz kimi, udilərin ulu babaları Qafqaz Albaniyası tayfalarından biri olan udilər olub. Udilər barəsində ilk məlumat hələ 2500 il bundan əvvəl aiddir. Bu etnosun əcdadları olan udilər haqqında eramızdan əvvəl 5-ci əsr Yunan müəllifi Herodotun tarix əsərində məlumat var və bir də ki, bu danışdıqlarımızın isbatı olan qədim udi məzarlığı. Niç kəndində belə qəbristanlıqlar bir neçə ərazidədir.